Liviyada İtaliyanın müstəmləçə qüvvələrinə qarşı əfsanəvi müqaviməti ilə dünyanın mübarizə simvoluna çevrilən Səhra Astana ləqəbli Ömər Muxtarın edam edilməsindən 90 il ötür. 1860-cı illərdə Liviyanın dağlıq bölgəsi Cəbəl Axtarda dünyaya gələn Ömər Muxtar təhsilini burada fəal olan Sənusi hərəcatının mədrəsəsində alıb. Təhsildə qazandığı uğurlarla hərəcatın qabaqcıl simalarının diqqətini seçən Muxtar 1899-cu ildə Caddaki Fransa koloniyasına qarşı silahlı mübarizəyə başlayıb. 1911-ci ilə qədər İtaliyanın müstəmləşə qüvvələri Tripol və Benqaziyə hücum edərək Liviyanı işğal etməyə başlayıblar. İtalyan qüvvələri bölgədəki Osmanlı ordusunun təslim olmasını tələb etdilər, amma Osmanlı qoşunları bunu radd edərək Livianın yerli müdafiə qüvvələri ilə birlikdə geri çəkilib, italyanlarla döyüşməyə başlayır. Balkan müharibəsinin başlanması ilə Osmanlı qoşunları Anadoluya qayıdır. Bundan istifadə edən italyanlar bir sıra bölgələri ələ keçirirlər. Quran, ərəb və İslam elmləri sahəsində müəllim olan, hətta belə coğrafiyanı yaxından bilən bir döyüşçü olan Muxtar tətbiq etdiyi strateji döyüş taktikaları sayəsində italyanları məğlub edir. Döyüşlərdə qazandığı uğurlara görə Səhrə Aslanı ad alan Muxtar İtaliyaya qarşı 22 illik mübarizəsində qozalmasına baxmayaraq müstəmləçiliklərin bölgədəki bir çox komandanını öz vətənlərinə məğlubiyyətə qaytarır. İtaliyada hakimiyyət dəyişikliyindən sonra iqtidara gələn faşistlərin lideri Benito Mussolini 1930-cu ildə general 1931-ci ildə Mussolini-nin razılığı ilə yeni qanlı taktikaya əl atırlar. Cəbəl Əhdarda təxminən 100 min yerli sakin sahil xəttindəki düşərgələrə göndərilir. Misir sərhəddi bağlanır və Liviya suyançılarına dəstək xətti kəsilir. Muhtarın başçılığı etdiyi Sənusi qoşunları mübarizəni davam etdirirlər. Muhtar 1931-ci il sentyabrın 11-də İtaliya hərbi hava qüvvələrinin hücumunun nəticəsində puskiyə düşür və yaralanır. Ömər Muhtar 1931-ci il sentyabrın 15-də Suluktaşı əsir düşərgəsində qurulan məhkəmədə İtaliyanın bölgədə şərbi komandanlığı tərəfindən məhkəmə edilir. Ölüm kürsüsü və edam üçün bütün zəruri hazırlıqlar əvvəlzədən hazırlanır. Hökmün icrası izlənməsi üçün yerli insanlardan və siyasi məhbuslardan ibarət 20 min adam bölgəyə gətirilir. Muhtar sentyabrın 16-sında edam olunur. Səhrə Aslanın mübarizə apardığı general Qraziyani muhtarın ölümündən sonra gündəliyində bu qeydləri yazır. Antoni Kuin canlandırır. Ekran əsərində muhtara aid edilən Biz təslim olmağı bilməyən xalqı ya qazanırıq ya da ölürük sözləri uzun illərdir yaddaşlarda qalıb. Muhtarın bu sözləri Ərəb baharı inqilabları zamanı keçirilən nümayişlərdə də istifadə olunub. 20 ildən çox İtaliya müstəmləçiliyinə qarşı mübarizə aparan Şəhidlərin müəllimi və mücahidlərin müəllimi ləqəbləri ilə tanınan Ömər Muxtarın şəhadət il dönümü Liviyada rəsmi qeyri-iş günüdür. Liviyalılar həmin günü şəhidlər günu adlandırırlar.